Musiqi Mədəniyyəti Dövlət Muzeyində tarzən, pedagog, musiqi xadimi, xalq artisti Əhməd Bakıxanovun 130 illiyinə həsr olan tədbir keçirilib. Onun ansamblı həmişə peşəkar xanəndələri bir yerə toplamaqla məşhur olub. Tədbirdə unudulmaz sənətkar Əhməd Bakıxanovun həyat və yaradıcılığından danışılıb, musiqi mədəniyyətimizin inkişafındakı xidmətləri haqqında məlumat verilib. Bildirilib ki, Əhməd Bakıxanov ömrünün çox hissəsini musiqi kadrlarının hazırlanmasına həsr edib. Azərbaycan xalq musiqisinin, xüsusilə muğamların təbliğində Əhməd Bakıxanovun böyük xidmətlərinin olduğu, eyni zamanda onun yaratdığı bir çox melodiyaların, rənglərin xalq ifaçılığında geniş yayıldığı bildirilib. Çıxış edənlər unudulmaz sənətkarlığın sənət fəaliyyətindən söz açıb, 6 nömrəli musiqi məktəbinin müəllim və tələbələri tərəfindən konsert proqramı təqdim edilib. Dahi bəstəkarımız Arif Məlikov, bəstəkarlarımız Süleyman Ələşkarov, Əşrəf Abbasov, Oktay Quliyev, ondan sonra bəstəkarlardan Nərman Məmmədov, Adil Bəbirov, Adil Gərəv, bunlar hamısı məhz Əhməd xan müəllimdən muğamlar sirlərini öyrənib. Muzeyin zəngin kolleksiyaları əsasında hazırlanan Əhməd Bakıxanov 130 video çarxı nümayiş olunub. Qeyd edək ki, Əhməd Bakıxanov Azərbaycan xalq rəngləri, Azərbaycan ritmik muğamları, muğam, mahnı, rəng kimi not nəşrlərinin müəllifidir. Bu məcmualər xalq musiqisinin tədrisi və tədqiqi üçün qiymətli vəsaitdir. Onun musiqi məktəbləri üçün tətbiq etdiyi muğam proqramları tar tədrisində bu gün də istifadə olunmaqdadır.